Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayım. Deməli, dünənləri ayın 25-i YouTube portal saytında bir video rast gəldi. Deməli, 2-ci Qarabağ döyüşlərinin qazisi Anar Məmmədov qardaşımız ayağından yaralı, əlində həsar prezidentə müraciət etdi. Dedim, görəm bu nə müraciət edir? Özümə də maraqlı oldu. Girin YouTube'a, baxın. Prezidentə müraciət edir ki, möhtərəm Ali Başkomandan, mən ikinci qrup, ikinci Qarabağ döyüşünün qazisiyəm, ayağımdan döyüş bölgəsində güllə almışam, əməliyyat olub hərbi qospitalda, evə də qayıtmayıb, təzdən döyüş bölgəsinə qayıdıb. Deməli, prezidentdən xahiş edir ki, bu deməli Nikol Bankın vatandaşdakı maşın bazarında Azərmaş filialından maşın götürür, ilk öncə 4500 manat ödəyir, 9 aylıq kredit liniyası ayrılır ona, bu 7 ayını ödəyir 385 manat, hər ay vaxtı-vaxtında, 2 ay döyüşlər başlayanda çıxır gəlir Qarabağa könüllü, torpağa, bayrağa, vətənə borcunu verməyə. İkinci ayda evlərindən buna zəng edirlər ki, maşını bank gəldi qapıdan götürdü. Bu haqda Azərbaycan prezidentinə müraciət elədi ki, xahiş edirəm, maşımı qaytarsınlar da. Mən burada bu söhbəti saxladım. Üzümü tuturam, Milli Bankın böyüyü, bəqeyrət, şərəfsiz binamız Oğraş Elman Rüstəmova. Axı, 800 man nədir ki? Sən Milli Bankın böyüyüsən, rəhbərlik elədiyin əlvin altındakı baylar, Nikol baylar mı deyim, gürcün otusturmuşsan orada bir dənə yumurta başı Azərbaycan xalqının dizlərini yerə qoyub. Kapital bankı deyim, paşa bankı deyim, bir çoxlarını deyim. Siz Azərbaycan xalqının dizlərini yerə çöktürmüşsünüz. Ay binamuslar, şəhid durur, Mehriban Əliyevaya birinci vice-prezidentə müraciət edir ki, oğlum 2-ci Qarabağ savaşında şəhid olub. Gəliblər kredit üçün Mehriban xanımı bağlayır. Siz binamuslar, bir qeyrətlər, siz neynirsiniz? Neynirsiniz? Üzümü tutan Nikol Bankın rəhbərinə və həmin Batandart Maşın Bazarının filialının müdürünə, Oğraş, sən oturub evə pul daşıyırsan, bir qeyrət, amma bizim balalarımız, onların qanı, onların şəhidlərimiz verdilər, onların bədəndəki güllə qəlpə yaralarının sayəsində biz 7 torpağımızı 27 il erməninin ayağı altından alıb öz Azərbaycanımıza qaytardıq. Be qeyrət köpəy oğlu. 2 ayın krediti ödənilməyib, ya maşını qapıdan apararlar. Ay binamız. Üzümü tuturam burada Banklar Nəzarət Şurasının böyüyü Hacı Zakir. Hac sənə qənim olsun. Rabitə Bankın böyüyü. Bilmirsən ki, Azərbaycanda, özün də bank müdürsən, Azərbaycanda faizin faizi cəmaatın belini sındırıblar. Ay binamuslar, heç olmasa indi bugünkü gün. Mən o dəfə də dedim, kredit borcu var, şəhidinki silinməlidir. Qazinin kredit borcu var, faizini bağlayın, yerdə qalanını vaxt verin bir il, hissə-hissə ödəsin. Eləcə də döyüşçü, döyüşüb orada, 2 ayın, 3 ayın kredit götürüb, bundan başqa kim evində verir? Saxlayın faizini, vaxt ayırın. Deyin, qardaş, bir ilə döyüşmüsən, sağ ol, torpağımıza görə, bayrağımıza görə, başımızı ucaldımsan, dünyanın hər yanında biz ermənini görəndə başımız aşağı idi, indi qaldırmışsan. Qardaş, hissə-hissə böyük ödəyərsən. Binamuslar, siz nə inirsiniz? Elman Rüstəmov, səndən danışmaq lazım öldə, su naziri var, baron ləqəbli. Onunla qudasan, suyun pulunu o dağıdır, büdcənin də pulunu sən, baylardakı da Azərbaycanın zəli kimi cəmatın qanını içib, elə evdə problem yoxdur ki, bayn söhbəti olmasın. Azərbaycanda bugünkü gün elə ailə yoxdur ki, onun borcu olmasın. Azərbaycanda elə ailə yoxdur ki, istəyir lambatlara, istəyir qeyri-qirdi təşkilatlarına, istəyir baynlara borcu olmasın. Belə olmaz da. Heç olmasa indi bu 2-ci Qarabağ savaşında balalarımıza, yaralılarımıza, şəhidlərimizə liqotlar eləyin də.
Bunu da eləmirsiniz. Eləmərsək Elmar Rüstəmov, Kürəkənivi niyə göndərmirdin? Hacı Zakir oğluvu niyə göndərmirdin? Kürəkənin Elmar Rüstəmov biri su naziri var. Həzindadır, əzindir, məzindir, bilmirəm. Bütün otellər sektorunun böyüdü. Qızın da Londonda bahalı dəri krokodilli tükanların böyüdü. Bir qeyrətviz olsun da, namusuz olsun da. O 8 manədir ki, o Anar Məmmədovun maşınını qapısından gəlib aparırsınız. Bu nə olan şeydir ki, bu dəqiqə həmin o bizim indi də döyüş qutarmayıb, oradadılar. O bağlarına göz kritlər var, yoxluyurlar. Burada vuruşur, daran yandırıldı. Şöh, kredit yandırıldı. Sağ salamat gələr, vaxt verərsiniz, deyərsiniz, qardaş istəmirik, almışıq da. Siz faizlərlə evlər yıxmışsınız, bir daha deyirəm, mən sizdən kreditlər götürmüşəm. Mən bilirəm, siz Azərbaycana nə zülümlər vermişsiniz. Oy, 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 oy. Elman Üstəmov, Hacı Zakir, bayanlara nəzarət, qeyrətviz olsun, namusluz olsun. Hər sən o sizdə yoxdur, heç olmasa. İkinci Qarabağ döyüşündə vuruşan balaların, yaralıların, şəhidlərin kreditlərində liqotlar köməyini eləyin. Siz prezidentin, birinci vitse prezidentin qanunlarını bir yer bizə sayırsınız ki, axı müharibənin ortasında Mehriban Əliyeva qərar çıxartdı ki, şəhid ailələrindən kreditləri bağlanılır və yaralılara qazilərə kömək olunur. Siz haçan prezidenti bir yana saymışsınız ki, indi də sayasınız. Sağ olun, əzizlər.